Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Biləcəridə keçmiş Delfin otelin yanı deyirlər. Həm Sokarın arxası, Rahat Marketin arxası. Prestijli bir məhəllədə, gözəl bir ərazidə. Qapının ağzına qədər asfalt, marşrutdan 100 metr məsafədə. Çox gözəl yerdə. İki mərtəbəli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, mən nəzərinizə çatdırıram. Ev 3 otaqlıdır, amma geniş otaqlı evdir. 2 mərtəbədir. Yeri bahalı ərazidir, prestijli məhəllədir, elitli bir məhəllələrdir. Bax bu hissəsində də geniş bu maşın rahat saxlamaq üçün ev sahibi burada boş sahə saxlayıb. Həyətinə gördüyünüz kimi üstün belə çardaqla bağlayıb. Keçən də evin içi ilə tanış olaq. Tamet daşları düzülüb. Buradan daxil oluruq evin içinə. Girən kimi dəhliz sistemidir. Sağ tərəfə yuxarı qalxmaq üçün pilləkəndir. Gözəl belə necəsən? Sağ tərəfdə sanuzeldir. Solda mətbəxdir. Bura qonaq otağıdır. Gördüyünüz kimi hörmətli izləyicilər. Aşağıda bir zal, bir mətbəx, bir sanuzeldir. Gördüyünüz kimi bu hissəsi var bura qonaq otağıdır. İki də geniş otaqlar orada yuxarıdadır. Keçən yuxarı otaqlarla tanış olaq. Qalxırıq yuxarı. Yaşayışlı evdir, hörmətli izləyicilər. Bir dənə aboyları dəyişə bilərsiniz. Bu da ev sahibi nəzər alacaq bunları. Bu da ikinci mərtəbənin sanuzel hissəsidir. Yuxarıda da iki dənə otaqdır. Biri otaq, uşaq otağıdır. Bax bu hissədə görürsüz. Ev oturmuş evdir. Bir neçə ilin evidir. Tikilib hal-hazırda yaşayışlı evdir. Uşaq otağı. Burada yenə də eyni formada yuxarıda geniş bir yataq otağıdır. Görürsüz hörmətli izləyicilər. Burada da bir dənə geniş yataq otağıdır. 3 otaq geniş. Yataq otağı da geniş, bir dənə uşaq otağı, aşağıda da zaldır, qonaq otağıdır. Yeri yenə qeyd eləyirəm. Gözəl yerdə yerləşir. Yeri yaxşı yerdir. Prestijli məhəllələr, elit məhəllələrdə yerləşir. Demək, Delfin oteli deyirlər ərazidə. İndi Greenville villalar deyirlər. Ora yaxındır. Nəzərinizə çatdırım. Demək, Rahat Marketin arxası Soka zapravkasının arxası düşür. Yoldan da 100 metr məsafədədir. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Nömrələr evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Evin sənədi kupçaya gedən rahat sərəncamdır. 2000-ci ilin sərəncamıdır. Yəni rahat gedən sənəddir. Yəni mən sizin nəzərinizə çatdırım. Qiymətli 125 min start qiymətdir. Yerinə görə təyin olunub. 125 min start qiymət. Real alıcı olsa endirim də olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.